41 yaşı kişi özündən 4 yaş kiçik həyat yoldaşını sındırılmış butulka ilə döyərək ağır yaralayıb. Dəhşətli hadisə Göranboyun Xınalı kəndində baş verib. Səhər saatlarında bulaqdan su götürməyə gedən Samirə Nəbiyeva həyat yoldaşı Amir Abdullayevlə rastlaşıb. Bu zaman onlar arasında mübahisə yaşanıb. Şiddətlənən dava zamanı 41 yaşlı kişi şüşə butulkanı sındıraraq həyat yoldaşının başına, üzünə, əllərinə çoxlu zərbələr endirərək onu qanına qəltan edib. Ağır bədən xəsarətləri alan qadın xəstəxanaya çatdırılıb. Saat 10 radələrində başın çox saylı əzilmiş, kəsilmiş yaraları diaqnozu ilə daxil olmuş, ətraflı müayinə olunmuş. Yaralar birinci cərrahi işlənmiş, müvafiq müayinələr olmuş, müvafiq təyinat olmuş, xəstənin hal-hazırdakı vəziyyəti stabil, ağırdır. Müalicəsi davam olunur. 3 uşaq anası olan qadının doğmalarının sözlərinə görə cütlük arasında davadalaş tez-tez baş verilmiş. Elə buna dözməyən Samirə Nəbiyeva 8 ay əvvəl atası evinə qayıdıb, amma tərəflər arasında rəsmi boşanma olmayıb. Mal bağlayıb gələndə, orada gördük səs gəlir, mən qaçdım ki, bazımdır. Yoldaşı vurub, başını yarıb, 4 yerindən möhkəm ölümünə vurub, qaçıb. Mən də götürdüm, banisiyaya gətirdim. Bir il olar ki, ayrıdılar, ancaq rəsmi boşanmayıblar. 16-17 ildir bu sifatdadılar. İt yerinə bağlayıb onu, dirək əvəzinə setkiyə bastırıb. Hər şey eləyib onun başına, hər oyun açıb. Heç türə bunların münasibəti, yaxşı münasibətlər olmuyor. Faktla bağlı Göranboy rayon polis şöbəsində araşdırma aparılır. Cabir Məmmədov, Şamxalı Cəlloğlu, Səs TV, Göranboy.